Əzdən alaq istəyirəm ki, bir məlumat da sizinlə paylaşım. Elə bu son günlərdə uşaqlar arasında geniş yayılmış infeksiyadan biridir. Bu, roziolo infantum xəstəliyidir. 6-cı virus xəstəliyi deyirik buna. Bu, düzdür, analar üçün tanış olmaya bilər. Amma bizim üçün çox təhlükəli sayılmayan virus infeksiyalardandır. Amma narahat olur analar bəzi bilgiləri bilməyəndə. Ona görə bu haqda da, bununla da tanış olaq, bu haqda da bilgilənək. Deməli, 3 gün sürən hərarəti günlərdən sonra uşaqlarda səpkilər başlayır və bu səpkilər çox vaxt analar qızılcadırmı deyə narahat olurlar. Amma unutmayın ki, qızılcada hərarət davam edir. Ondan sonra səpkilər də hərarətlə bərabər davam edir və qızılca virusu kifayət qədər yorucu bir virusdur. Yeri gəlmişkən uşaqlarınızın da qızılca peyvəndini ehmal etməyin, sonraya saxlamayın, vaxtında etdirin. Roziolo xəstəliyinə gəldikdə isə bu təhlükəli bir virus infeksiyası deyil əslində. Yəni virus immuniteti çox da yormur, amma 3 gün hərarət olur. Hərarət düşdükdən sonra səpkilər yaranır. Səpkilər qaşınma vermir, amma uşaqlara biraz narahatlıq verə bilər. Sanki dərdə iynə batma hissi kimi biraz onların yuxusuna təsir edə bilər və virus infeksiyasından sonra digər virus infeksiyalarında olduğu kimi halsızlıq, iştahsızlıq ola bilər. Bir həftə boyunca biraz uşaqlar yorğun kimi görünə bilərlər, amma əlbəttə ki, bu qrip, qızılca və s. viruslarda olduğu qədər olmur və narahat olmayın, heç nə tədbir görməyə ehtiyac yoxdur. Hərarətli günlərdə antibiotik verməyə tələsməyin. Çox vaxt antibiotik verirlər və bu antibiotiklə roziolanın öz səpkiləri üst-üstə düşür və düşünürlər ki, antibiotik allergiya verdiyinə görə uşaq səpdir. Amma əksinə, ümumiyyətlə 3 gün ərzində antibiotik vermək lazım deyil, ümumiyyətlə. Və belə olduqda da bəli, çaşqınlıq yarana bilər. Xəstəliyin diaqnozu qoyulmasına çaşqınlıq yarana bilər. Ondan da başqa antibiotik bildiyiniz kimi immuniteti zəiflədir. Virusa isə təsir etmir və lazım olmadığı yerində verildikdə zərərli olur. Bu qədər, yəni uşaqlarda 3 gün hərarətdən sonra gördüyünüz səpkilər roziolo xəstəliyindən xastır və bu səpkilər də öz başına keçib gedəndir. Narahat olmağa çox da dəyməz.